Salam. Hoş gördük sizi. Rövşən bəy, necəsiniz? Sağ olun, hoş gördüm xanım. Rövşən bəy, dünən sizə təşəkkür edirəm. Dünən mənə yazdığınız mesaj üçün çox minnətdaram. Mən insanlığın ölmədiyini sizin mesajınızdan sonra dərk etdim. Sizi Aytac dinləyir, eşidir. Nə demək istəyirsiniz ona? Xanım, mən... Bu dünya Allahımızındır. Yəni ki, biz Allaha baş əyirik. Mən biraz özüm həyəcanlıyam. Nə üçün həyəcanlıyam? Allahdan qorxub həyəcanlıyam var mənim. İnsanlardan qorxum yoxdur. Yəni, əmilərin, qohum əqrabanın aytacıdan imtinasına görə Allahdan qorxursunuz. Mən belə başa düşdüm. Mən bilirsən nə üçün Allahdan qorxuram. Yəni ki, mən baş əyəndə həmişə qohum əqrabə bu vətən üçün vuruşmuşam. Mən bu vətən üçün qaziyəm mən. İkinci qrup qaziyəm, özə insulin xəstəsiyəm, mən iki dəfə Allah köməyiniz olsun. Qoyun, Aytac nəsə demək istəyir, bircə dəqiqə. Aytac. Rövşən əmi. Ay, Rövşən əmi. Bəli, gidirəm səni. Ay, Rövşən əmi, sən həmişə mənə deyirdin axı, mən səni tək qoymayacam, gəl mənə aparda qurban ol, ölüm qabağımda sən. Mən sənə bir dənə söz deyim də, ay, Aytac xanım, mən bir dənə sənə söz deyim. Yəni ki, bu yadındadır, 5 yaşında səni gətirdi bacım gilə, xatıya gilə, səni saxladılar orada, səni 5 yaşında uşaq hara qaçdı, necə qaçdı oradan, xəbərimiz olmadı səndən. 5 yaşında, Rövşən bəy, ağzınızda 5 yaşında deyirsiniz. 5 yaşında onun etdiyinə görə indi siz Aytacı günahlandırırsınızmı mənim dəyərli qardaşım? Biz onu günahlandırırıq, bilirsən nə üçün günahlandırırıq ki, onu, mən də tutmuşam bir dəfə, demişəm ki, mənim balam, mənim iki dənə uşağım var, gedək, Sumqayıtda bir Yaşıldərə adında bir yer var, yəni ki, orada yaşayırdım, mənim evim var idi, tikilmişdi. Rövşən bəy, gəlin o keçmişi qoyaq kənara, mən istəmirəm bugün, çünki mənim xəbərim var, sən axtarıram da, istəmirəm ki, tamaşaçının da, belə deyək, ağladım, yəni, daha kədərli gözyaşları töksünlər. Bu qız istəyir... Nə olar, əmi, qurban olum, atağın xatirinə, Ramazan atağın xatirinə mərt ayaqdır, nə olar? 30 ildir, 30 ildir sən bizi axtarmamışsan, bala. Ay əmi, rəhmət deyim, mamaya görə həmşə sizin yanınıza gəlib qalırdım da, sizə qurban olum, ay əmi. Nə olar, qanımız birdir də, Allahın xatır, nə olar, ay əmi. Ölüm qabağında sənin, nə olar, qurban olum, sənə yalvarım. Bala, mən indi, mən özüm xəst, Allah eləməsinə yalvarmayı, birinci Allaha sığınmaq lazımdır ki, Allaha. Sən gör, nə hoqqalardan çıxdın. Səni apardım evimə, evimə gəlmədim, yəni ki, keflər, indi insan ki, bir bəlaya düşəndə görürsən, necə adam axtarır, necə kimisə axtarırsan, Allah onlardan razı olsun ki, hələ səni qəbul ediblər, biz utanırıq, yəni ki, bizim adımız, sənin atoğun adı gələndə, Sumqayıtda, yəni ki, 5 dənə oğlanın içində başı yuxarı gəzirdi. Rövşən bəy, Rövşən bəy, bir dəqiqə, mən, Rövşən bəy, siz bu qızı qəbul edirsiniz ya yox? Mən hələsinə qızı, bir sən yox, belə deyəndə ki, yox. Nə bilirdim ki, mən dünən sizin o mesajınıza necə təsirləndi? Mən bilirsən nə üçün onu qəbul eləmək istəmirəm. Yəni ki, mən özüyüm, olmuşam mən hələ evsiz. Mən onu gətirim xəstə-xəstə, mənim bir yoldaşım oğlum mənə baxır. Büyükü gündə. Mən bir dəfə də infarkt keçirdim, ölüm. Yox, siz... Allah başa yemək belə olur. Bu nə qəribə Allaha başa yeməkdir.